Salam değerli kanal unutucu izleyicileri. Bu videonu maksimal derecede paylaşmanızı sizden xayiş edirəm. Çünkü her birimizin başına gelebilir. Bir neçə müddət əvvəl istifadəyə verilmiş, yenilikcə istifadəyə verilmiş bir tuneldi. Tuneldən keçerken bak, avtomobilimizin üzerine yukarıdan daş düşdü. Görürsünüz də milyonlarla vəsait ayrılan bir tuneldi. Tunel əməlli başlı öz-özünə dağılır, tökülür. Hara şikayet edilir, dərdimizi hara deyir. İndi mən sizə maşına dəymiş zərəri göstereceğim yaxından. Baxın, maşın çirik-çirikdir, baxın, baxın. İndi mən sizə taşın düşdüyü yeri yaxından göstereceğim. Bütün damına maşının zərər deyib, bax nə qədər ziyan deyib. Əməlli başlı maşını dağıdıb. Mən sizə digər tərəfdən göstereceğim. Diqqətlə baxın, bax bu da daşın dəydiyi yerdir, izlər açıq aydın görsənir. Zərbənin təsirindən, bax zərbə bu hissəyə deyib. Zərbə bu hissəyə deyib. Buradan da bütün maşını zədəliyib bu hissəsini. Neft zəngini hər il milyonlarca vəsaitin, bax neftin bax, bu buruğu görürsünüz, bax buruğun yanında olur. Hər il bu buruqlar sayəsində milyonlarla vəsait ayrılır, yollar tikilir. Bak bu da nəticəsi. Betonu, beton nə olan şeydir ki onu belə kəsirlər, onu belə düzgün vurmurlar ki bu da yeni tikilən bir şey dağılır. Amma Sovet dövründə tikilən o tikililərə baxırıq, hamısı maşallah daş kimi durur. Mən bütün qurumlara şikayət edəcəm, bütün qurumlara sonuna qədər gedəcəm. Nəticəsi olsa da olmasa da əmin olun ki bütün vətəndaşlarımız bu kimi hallarda sonuna qədər geçsələr, sonuna qədər öz hüquqlarını bilsələr və müdafiə eləsələr ən azından bak bu qədər şeylər olmaz. Valla sürücü hələ də şokdadır, xanım sürücü hələ də şokdadır. Yəni bir anlıq sürücünün yerinə özünüzü qoyun. Təsəvvür edən getdiyiniz yerdə yuxarıdan başınıza daş parçası düşür. Yenə sürücü soyuqqanlığını qoruyub idarə etməni itirməyib. Sağ salamat maşını saxlaya bilib. Bax bu da nəticəsi, bax bu da maşının vəziyyəti.